məndən solda gördüyünüz bax həmin o ərazi isə Suriyanın ərazisidir və Raqqa şəhərinin deməli inzibati ərazisi sayılan Tel Abaddır. Deməli ərazidə PKK yönümlü və PKK terror təşkilatının üzvləri çoxluq təşkil edir. Bu görüntülər tarixdəndir. 2019-cu ilin 9 oktyabrında çəkiliş etdiyi məkan Türkiyənin Suriyə ilə sərhəd yaşayış məntəqəsi Akçakale idi. 17 ay sonra göstərdiyim həmin əraziyə Tel Aviv'da gedib real vəziyyəti görmə şansım yarandı və bunu dəyərləndirdim. Çünki Suriyanın illərlə terror təşkilatlarının əlində əsirə çevrilmiş şəhərində nələrin yaşandığını görməyim insanlıq və peşə zərurəti idi. Türkiyə-Suriya sərhəddində 2019-cu ildə məhz bu küçələrdə terror təşkilatına qarşı mübarizə aparılırdı Tel Aviv'in bu mərkəzi küçələrində. Cirmin fətrə istəşəd, Allah yərhamu. Ərazidə nə elektrik var, nə su var və bunun qarşısını alan da PKK və YPG-dir. Benim memləkət Homos. 10 sene beni memlekette bıraktı, savaş başladım, buraya geldi. Ne zaman bitti Allah biliyor yani bu savaşta. Ama bitmez. Hələ il yarım bundan öncəyə qədər PKK və YPG-nin məskəninə çevrilən Tel Aviv'də daxil olarkən müharibənin Suriyanın taliyində nələrə səbəb olduğunu görməmək mümkün deyil. Daxili savaşın az qala dünya müharibəsinə çevrildiyi bir ölkədən bu 10 ildə nələr alınmayıb ki? Hazırda Tel Aviv'in mərkəzi küçələrindən birindeyik. Hansı ki bu küçələrdə 2019-cu ilin oktyabrında böyük bir savaş var idi. Terrorçular məhz bu ərazilərdə yerləşən insanlara qarşı şiddət tətbiq edirdilər və indi terror təşkilatının üzvləri bu ərazidə olmasa da, yəni onlar tamamilə bu ərazidən çıxarılıb, zərərsizləşdirilsə də hələ də ara sıra təxribatlar eləyirlər. Suriya terrorun hər üzünü görüb, elə Suriyalılar da. Yəni, ben burası deyil, yəni benim memləkət Homos. 10 sənə benim memləkətdə bıraktı, savaş başladım, buraya gəldi yəni. Burası değil, yani Lazikiye taraf gitti, İdlib taraf gitti, son, şimdi burada son. Ama ne zaman bitti Allah biliyor yani bu savaşta. Ama bitmez. Sadiqi, bel tefcir min fətra. Bir müddət öncə burada bir terror oldu. 16 nəfər öldürüldü. Onlar arasında mənim dostum da var idi. Ümumiyyətlə bu şəhərdə müharibə hər kəsdən bir əzizini alıb. Amma indi Tel Aviv'in girişində polis var, yol nəzarətçiləri var. Əvvəllər bura bombalı maşınlar gəlirdi, partlayırdı. Şükür, 1-2 aydır belə hadisə olmur. IŞİD, PKK, YPG və digər terror təşkilatlarının əlində əsirə çevrilən bu ölkə tarixində ən pis günlərini yaşamağa davam edir. 2011-ci ilin martında başlayan daxili çəkişmələr indi Suriyanı müharibə meydanına çevirib. Türkiyə ilə sərhəddə yerləşən kiçik bir şəhər. Dağılmış və tərk edilmiş evlər. Bu ərazilər isə bir zamanlar əkin sahələri olub. Terror təşkilatı Tel Aviv və ətrafını ələ keçirdikdən sonra burada həyatı iflic eləyib. Əkin sahələrinin yerində səngər qazıb mövqələrini Türkiyə tərəf yönləndirən PKK terrorçuları qarşı tərəfi, yəni Türkiyənin Akçakale və Şanlıurfa ərazilərini müxtəlif vaxtlarda ateşə tutub, bu ərazilərdə təxribatlar törədib. Tel Aviv'də yaşamaq təhlükələrdə çatdığı o dönəmdə Muhammed Al-Abob da digər Suriyalılar kimi ailəsi ilə birlikdə Türkiyəyə köçüb və bir müddət orada yaşayıb, lakin sonradan Suriyaya qayıdaraq Suriya Milli Ordusunun tərkibində döyüşməyə başlayıb. Neler oldu Suriye'de? Nerede yaşıyordun? Şimdi burada durumlar nasıl? Ben burada yaşıyordum normalde. IŞİD'e savaşladım. Ondan sonra Türkiye'ye gittim. Ondan sonra Türkiye'ye Allah razı olsun bizim memleketine geldi. Yardımcı oldu bize, destekledi. Ondan sonra geri döndü. Peki durum şimdi nasıl? PKK, YPG, DAEŞ vardı bu bölgelerde. Temizlendi mi? Şimdi bir saldırılar oluyor mu? Provokasyonlar oluyor mu? Saldırılar bazen oluyormuş. PKK bomba olarak gönderiyormuş. Bizim Allah razı olsun dostlarımızla beraber çalışıyoruz.
bomba yakalamaya çalışıyoruz. Muhammed indi şehirde nezaretçidir. Menden hazırda arkada gördüğünüz bu eli silahlılar ise Suriye Milli Ordusu'nun üzüvleridir ve onlar hazırda bu ərazidə sakinlərin, eləcə də ümumilikdə ərazi sabitliyin qorunması üçün keşik çəkirlər. Öncə isə Tel Abyad sakinləri burada bir etiraz aksiyası keçirirdi. Etiraz aksiyası keçirmələrinə səbəb isə PKK terror təşkilatı eyni zamanda Suriyada Əsəd tərəfdarlarının bura gələn elektrik enerjisi və su xətlərini kəsməsi nəticəsində onların burada çətin vəziyyətə düşməsidir ki, bununla bağlı öz etirazlarını bildirirdilər. Tel Abyaddayıq. Hazırda ərazidə nəzarətçilər var. Çünki hər an, hər dəqiqə burada تخریبات باش ویره بیلر قسم اینه مشدده و خطبه رند الاطفال حاضر ده خستخانه‌نان اولدوغ ارازده بو خستخانه مرس ترورچولار طرفیندن یاندرولماشده همین بو خستخانه‌یا خستلرین گتریلمسی چون ده حتا zirehli ambulansdan istifadə edirlər. Şəhərdə Türkiyənin dəstəyi ilə infrastrukturun yenilənməsinə başlanılıb, lakin illərlə dağıdılan, talan edilən bir şəhərin bərpasına zaman lazımdır. Bu cami abi, cami yapıyorlar burada. Və indi xəstəxana var, hansı ki bu xəstəxana həmin o ərəfələrdə məhz terror təşkilatı tərəfindən yandırılmışdı və indi ərazidə olan bax bu cür deməli güvənlik siperləri, təhlükəsizlik siperləri vasitəsilə ərazi qorunur və terror təşkilatı tərəfindən yandırılan Tel Abyad xəstəxanası da artıq yenilənib. Yenilənsə də burada yenə də müəyyən problemlər qalmaqdadır. Tel Abyad xəstəxanasının bərpası da Türkiyə tərəfindən həyata keçirilib. Yandırılmamışdan öncə talan edilən xəstəxana indi şəhər sakinlərinə xidmət göstərə biləcək vəziyyətdədir. Amma PKK-nın qolu olan YPG təxminən bir aydır ki, Barış Pınarı hərəkatı bölgəsində olan yaşayış yerlərinə gələn elektrik enerjisini kəsir. Bu, bizə çox böyük problemlər yaradır. Müsahibə zamanı olduğu kimi, əməliyyat vaxtı da elektrik enerjisinin tez-tez dayandırılması halları baş verir. Təsəvvür edin, bu əməliyyat zamanı baş verir. Əməliyyat zamanı elektrik enerjisi kəsildiyi zaman generatorlar işə düşür və bunun üçün də 5 saniyə lazım olur. Belə olduğu halda həm xəstə, həm də xəstəxanadakı ləvazimatlar zərər görür. Xatırladım ki, Barış Pınarı hərəkatından sonra terrorçulardan təmizlənən Tel Abyad və Rasulayn şəhərlərinə bugünə qədər Türkiyədə yaşayan 100 minlərlə Suriyalı geri dönüb. Türkiyə əraziləri terrorçulardan təmizləməkdə, həm də sərhədlərində yaranan təhlükəni aradan qaldırıb. Onlar isə yaşadıqları faciələrin hələ də təsir altındadır. Məsələn, bu balaca qorxduğu üçün masanın altında gizlənir. Çünki tanımadığı şəxslərin onun üçün təhlükəli olduğunu düşünür. Bu balacanın qorxusu da eyni səbəbdəndir. Bir sözlə, burada hər kəs yaşamaq üçün savaşır. İstər təhlükə yerdən gəlsin, istərsə də göydən. Tel Abyaddan və Suriyadan çıxmaq vaxtıdır. Çünki göylə gələn təhlükə heç də adət etmədiyim bir vəziyyətdir. Şəhəri indi də qum fırtınası əsir alır. Bir neçə dəqiqə sonra bu yollar keçilməz olacaq. Artıq günəşin göz qamaşdıran şüaları da tozanağın içində itib batır. Çox kədərlidir. Gördüyüm əksər Suriyalının cavab axtardığı bir sual var. Suriyaya nə oldu? Nə baş verdi ki, hadisələr bu qədər inkişaf etdi və Suriya indi bu vəziyyətdədir? Siyasətçilərin verəcəyi müxtəlif cavablar var, lakin sadə Suriyalıların verəcəyi cavabı yoxdur. Ortada bir nəticə var. Suriya bugün xarabalığı xatırladır.